videoda son vaxtlar sosial şəbəkələrdə çox yayılan medlər kürd olub deyə paylaşılan videolara münasibət bildirəcəm. İlk növbədə onu qeyd edim ki, medlər madlardır, midiyalılar, yəni mad eli dövlətidir. Bu med söhbətini də ortalığa Anadolu Türk tarixçiləri çıxardıb. Onlar belə mad eli dövlətini, mad dövlətini medlər kimi yazır. Necə ki, Sumar türklərini, Sumar elini Şümerlər, Şümerlər kimi yazıb sözü dəyişirlər. Əslində Sumarlar, Subarlardır. Subarlar kimdirsə, Sumarlar da odur. Türk boyu olan madların mad eli dövləti olub. Rəsmi tarixdə Maday və Midiyə yazılıb. Mənbələrdə yazılır. Maday dövləti Türk boylarının ittifaqının yaratdığı Manna dövləti süqut edəndən sonra Manna dövlətinin yerində, yəni şimali cənubu Azərbaycanda yaranıb. Demək ki, Manna, yəni Man eli dövlətinin əhalisi Mad eli dövlətini yaradıb. Mənbələrdə Manna dövlətinin Kimmerlər, yəni Qamərlər, Skiflər, yəni Saklar, Madalların mövcud olan ittifaqı nəticəsində xeyli dərəcədə gücə malik olduğu yazılır. Demək ki, Manna və Midiya dövlətini quran Türk boyları içində əsas yeri Qəmərlər, Saklar və Madlar tutub. Astur qaynağında yazılır. Manna əhalisi olan Skiflərin bir hissəsi bizə kömək etdi. Demək ki, Asturlar Mannaya hücum edirlər hakimiyyət dəyişmək üçün. Orada həmin o Manna əhalisinin bir hissəsi Skiflər Asturlarla birləşərək hakimiyyət dəyişirlər. Demək ki, Asturlarla Skiflər, yəni Saklar eyni millət olub, eyni dildə danışıb ki, bunlar arasında rahat ünsiyyət olub və Manna dövlətində hakimiyyətdə olanlara qarşı döyüşüblər. Qeyd edim ki, Astur sözü də türk dilli As boylarının adı ilə bağlıdır. Herodotun və başqa tarixçilərin yazdıqlarına baxsaq, Manna dövlətində olan Qamər, Skif, Sak, Mad, Man və s. boylar Midiya dövlətinin də əhalisi olub. Sənəddə belə yazılır. Tarixçilər güman edirlər ki, Skif tayfaları Asturlara qarşı mübarizədə Midiyaya kömək etmək üçün ora gəliblər. Da ya bilmirlər, ya da qəsdən demirlər ki, Manna və Midiya əhalisi eyni xalqlar, eyni əhali olubdur. Cənubi Azərbaycan, Şimali Azərbaycan ərazisində olan bu Skif-Sak tayfaları bütün dövrlərdə dövlətləri qurub, sadəcə olaraq dövlət adları başqa olmuşdur. Herodot qeyd edir ki, bu mübarizəyə Midiyalılarla Asurların mübarizəsinə başçılıq edən Manna'dan gələn Skif tayfasından olan Frorta başçılıq edirdi. Baxın, əgər Madlar başqa millət olubsa, necə olur ki, Manna Skif boy başçısı Frorta gəlib Midiyanın Astura qarşı mübarizəsinə başçılıq edir. Sonra mənbədə qeyd edilir. Eradan əvvəl 672-ci ildə Midiyanın Astura qarşı mübarizəsi uğurla başa çatdı. Midiya Astur boyunduruğunu atdı və müstəqil dövlətə çevrildi. Frorta kiçik hakimlikləri də öz ətrafına birləşdirə bildi. Demək, Manna Skit boyundan olan Frorta, yəni Kaştarit, Midiyada hakimiyyət qurdu. Herodot davam edir. İkinci Sargon Mannaya yürüşü zamanı Midiya ərazilərinə də soxulmuşdu. Məhz bu dövrdə Midiya hakimlərindən sayılan, lakin Manna canişini olan Dayo Akku, Urartunun fitnəsinə uyaraq mərkəzi hakimiyyətə qarşı çıxdı. İkinci Sargon Dayo Akkunu ailəsi ilə birlikdə Hamat şəhərinə köçürdü. Əgər bunlar başqa millət idisə, niyə onu başqa şəhərə köçürürdü? Elə edam elətdirəydi də. Demək ki, bunlar eyni Skitsak boylarındandırlar. Hətta mən deyərdim, qohum olublar ki, öldürtdürməyiblər, sadəcə sürgün edib. Herodot yazır, Kiaksar Eradan əvvəl 585-ci ildə 60 illik Skif ağalığına son qoydu. Taxt tacı Maday sülaləsinə qaytardı. Demək ki, Midiyanın quranlar və əhalisi Skitsak türkləri olub. Sadəcə sülalə dəyişdikcə, dövlət adı sülalə adına uyğun adlandırılıb. Bu qədər sadə. Herodot yazır, qısa müddətdə Midiyanın cənub şərqində Farsların ölkəsi Persiyada Midiyaya tabi edildi. Mədəni cəhətdən Madaylardan dəfələrlə aşağı səviyyədə olan Farslar Midiya mədəniyyətini mənimsəməyə başladı. Baxın, Farslar eradan əvvəl 8-7-ci əsrlərdə Fars körfəzinə gəliblər Əfqanistan ərazisində. Orada Barisi türkləri ilə bir yerdə yaşadıqdan sonra onlara Barslar deyiblər. Yəni onlara Fars adı ərəblər bura gələndən sonra qoyulubdur və Midiya dövlətinin bir bölgəsi olubdur. Farsların da hakimiyyətə gəlməsinin bir tarixçəsi var. Midiya kralı
öz kızını Fars şahzadesine ərə verir, onların oğlu olur. İkinci Kir, o da sonra daxili çəkişmələr nəticəsində öz babasına qarşı çıxır və hakimiyyətə gəlir. Baxın, bu bütün dediklərim yazılı qaynaqlardır. Herodotun və başqa tarixçilərin yazdıqlarıdır. Özünüz də girib bu tarixləri, kitabları oxuya bilərsiniz. Hətta Wikipediyalarda da var, girib oxuya bilərsiniz. Madlar, yəni sizin medlər dediyiniz Skit-Sak tayfalarıdır. Yəni Skit-Sak Türk tayfalarıdır. Bunlar Türklər olub, burada başqa bir millət olmayıb. Bura sonradan Arilər, yəni Farslar gəlib. Onlar da Türklərlə qohum olandan sonra hakimiyyətə gələ biliblər. Dünyanın harasına gedirsiniz, gedin. Türk izləri var, Türk sözləri var. Belə savadsız yazılarla ancaq özünüzü biabır edirsiniz. Medlər, madlar Türklərdir, saklardır, as boylarıdır.